Hər vaxtınız xeyir, Yeni TV-nin efirində günün ilk buraxılışını izləyirsiniz. Prezident İlham Əliyev ötən gün Bakıda Hərbi Qənimətlər Parkının açılışında iştirak etdi və həmin parkda vətən müharibəsi zamanı düşmənin qənimət götürülmüş və məhv edilmiş hərbi texnikalar nümayiş etdirilir. Mövzunu Milli Məclisin deputatı Kamran Bayramovla davam etdiririk. Kamran müəllim, hər vaxtınız xeyir, xoş gördük sizi. Sağ olun. Kamran müəllim, Hərbi Qənimətlər Parkı dövlət başçısının təşəbbüsü ilə yaradılıb və ötən gündə açılışı oldu. Sizcə bu parkın yaradılması nə üçün vacib idi? İlk növbədə ümumiyyətlə Azərbaycan xalqı bugün yeni tarixinin çox şanlı səhifələrini yaşayır. 44 günlük vətən müharibəsi və Azərbaycan xalqının ordusunun zəfər çalması həqiqətən də Azərbaycan tarixinin ən parlaq anlarından, səhifələrindən biridir və dünən cənab prezident Ali Başkomandan İlham Əliyev tərəfindən Hərbi Qənimətlər Parkının açılışında iştirak etməsidir. Bu, belə deyək də, səhifələrinin tərkib hissəsidir. Sözün düzü ikinci bu cür əlamətdar hadisədir. Çünki dekabrın 10-unda, ötən ilin dekabrın 10-unda Zəfər Paradı keçirilmişdir. Və həmin Zəfər Paradında mənfur düşməndən hərbi qənimət götürülmüş, döyüş texnikası, silahlar nümayiş, bir qismi nümayiş etdirilmişdir. Və dünən Hərbi Qənimətlər Parkının açılışı da bu fəaliyyətin davamı olmuşdur. Ümumiyyətlə, bu parkın salınması da cənab prezidentin, bildiyimiz kimi cənab prezidentin təşəbbüsü olmuşdur. Elə tarixi qələbəmiz rəsmiləşəndən sonra, dərhal sonra hərbçilərlə görüşdə cənab prezident bu cür parkın həm Zəfər Muzeyinin, memorial kompleksinin, həm də Hərbi Qənimətlər Parkının salınması planları ilə bölüşmüşdür və artıq dünən bu təşəbbüs qısa bir zaman kəsiyində artıq gerçəkləşmişdir. Və ümumiyyətlə, bu cür parkın önəmi çox böyükdür, çox əhəmiyyətlidir. Ona görə ki, bu park, indi biz görüntüləri də gördük, ümumiyyətlə bizim qələbəmizin əbədiləşdirilməsidir. Azərbaycan ordusunun gücünün nümayiş olunmasıdır. Eyni zamanda mənfur düşmənin, belə deyək, çirkin xisləti, eyni zamanda barbarlığı və ümumiyyətlə onun nə qədər bizim ordumuz qarşısında aciz olmasının əyanə təzahür olmuşdur. Kamran müəllim, biz parkı ziyarət edən hər kəs məğlub edilməz erməni mifinin dağıdıldığını bir daha görəcək və orada biz kadrlardan da boş qalan dəbilqələri, papaqları gördük, eyni zamanda erməni əskərlərinin o texnikaya zəncirlənmiş maketlərini gördük, hansı ki müharibə dövründə bizim əskərlərimiz bunu canlı-canlı görürdülər. Sizcə bütün bunlar düşmənə hansı mesajı verir? Bu, o mesajı verir ki, ümumiyyətlə, Azərbaycanın ərazi bütövlüyü müzakirə mövzusu deyil və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etmək iqtidarında idi və bunu etdi. Eyni zamanda mən sizin xatırlatmaq istərdim sizin üçün, elə bu vətən müharibəsi dövründə Ermənistanın bir sıra rəhbər şəxsləri erməni tanklarının Bakıya qədər gələcəyini bəyan edirdilər. Çox absurd bir fikirlər söyləyirdilər. Amma bir növ düzünü dedilər. Düzünü dedilər. Yox, o tanklar gəlmədilər, gətirildilər. Gətirildilər və biz bunu gördük. Artıq bu nəinki Ermənistan üçün, bu bütün dünya üçün bir mesaj idi ki, ümumiyyətlə, Azərbaycan haqq yolunu seçmişdir. Öz ərazi bütövlüyünü bərpa etməli idi. Öz tarixi torpaqlarını geri qaytarmalı idi və bunu da edə bildi öz gücü hesabına, öz iradəsi hesabına, Ali Baş Komandanının, cənab prezidentin cəsarəti, istedadı, uzaqgörənliyi nəticəsində artıq bu reallaşa bildi və təbii ki, bu Ermənistan üçün ciddi bir mesaj idi ki, bundan sonra artıq nə qədər də olar
güclənsələr belə, silahlansalar belə, Azərbaycan ordusu qarşısında hər zaman aciz qalacaqlar. Kamran müəllim, diqqətinizi dövlət başçısının ötən gün parkda xüsusi diqqəti etdiyi bir məqama çəkmək istəyirəm. İskəndər M raketləri ilə bağlı. Məlumdur ki, aprelin əvvəlində Anama Şuşa ərazisində bu qalıqların, raket qalıqlarının tapılması ilə bağlı xəbəri bölüşdü və hələ ki Rusiya tərəfdən də bununla bağlı heç bir rəsmi açıqlama olmayıb. Dövlət başçısı da dünən bu məsələyə diqqət çəkdi və ilk dəfə idi bununla bağlı danışırdı ki, bizdə məlumatlar var, amma biz rəsmi məlumatları gözləyirik. Necə şərh eləyərdiniz bununla bağlı? Artıq bu məsələ belə deyək, gündəmi zəbt edib, yəni ki, bir çox müzakirə olunan mövzuya çevrilib və həqiqətən də Ermənistanın bu cür rəsmi olaraq arsenalında olmayan silahın tətbiq edilməsi müəyyən suallar doğurur. Çünki bu silahın əldə edilməsi yolları təbii ki araşdırılmalıdır və cənab prezident dünən də parkın açılışında qeyd etdiyi kimi bu təbii ki müvafiq tərəflər buna açıq, aydın izah verməlidirlər, bəyanat verməlidirlər və ümumiyyətlə İskəndər M raketi çox böyük dağıdıcı gücə malik olan silahdır və təbii ki onun istifadəsi də belə deyək də işsiz qala bilməz və hər zaman bununla bağlı Azərbaycan hakimiyyəti də, Azərbaycan dövləti də izləyirdi. Eyni zamanda Ermənistanın bu cür belə deyək də bu cür üsullara əl atması bir daha Ermənistanın hərbi siyasi rəhbərliyinin cinayət içində olduğunu bir daha göstərir və ümumiyyətlə müharibənin belə deyək də müharibə qanunları ilə deyil, ümumiyyətlə öz çirkin istiqlətinə uyğun aparıldığını bir daha sübut edir və təbii ki cənab prezident bu məsələni artıq səsləndirdi, ictimaiyyətə çatdırdı və təbii ki Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti, Azərbaycan hökuməti bu suala cavabı gözləyir və mən düşünürəm ki yəqin ki müvafiq tərəflər bu barədə, yəni ki buna aidiyyəti olanlar bununla bağlı rəsmi açıqlama verəcəklər. Hər halda bu günə qədər yoxdursa, indi çox güman ki indi gözləmək lazım olacaq ki bu cür hadisələrin belə deyək kökünün axtarılması ilə bağlı, ümumiyyətlə məqsədi, hədəfləri ilə bağlı müvafiq bəyanat verilməlidir. Çıxışda diqqət çəkən məqamlardan biri də oydu ki, prezident bildirdi ki, müharibə gedə-gedə bizə qarşı təzyiqlər var idi, bizə qarşı sanksiyalar tətbiq etməyə çalışırdı bəzi ölkələr və xüsusilə Minsk qrupu ölkələrindən danışdı. Sizcə münaqişənin həllinə vasitəçi olan ölkələrin bu cür mövqedə olmağı, düzdür biz hər zaman deyirik ikili standartlar, Azərbaycana qarşı qərəz, amma necə əlaqələndirirsiniz? Bilirsiniz, müharibədən öncəki dövr və müharibə dövrü, hətta post-müharibə dövrü bir-birindən fərqlənən bir dövrlərdir. Əgər biz müharibədən öncə hər zaman üstünlüyü sülh yolu ilə, bu münaqişənin sülh yolu ilə həll olunmasına çağırırdıqsa, çalışırdıqsa, müharibə zamanı artıq bu, yəni ki, bizim belə deyək də, təmkin kisəmizin dolub daşması və tükənməsi artıq ona gətirib çıxartdı ki, biz əks-hücum əməliyyatlarına keçdik və bəli, bu dövrlərdə beynəlxalq təşkilatların xüsusilə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə məşğul olan və birbaşa mandatı olan ATƏT-in Minsk qrupunun fəaliyyəti təbii ki, təəccüb doğurmaya bilməz. Çünki əgər müharibədən əvvəlki dövrdə müəyyən bir aktivlik müşahidə olunurdursa, amma artıq müharibəyə yaxınlaşdıqca biz hiss etdik ki, ümumiyyətlə, Minsk qrupunun fəaliyyəti tam dayanmışdı, donmuşdu və ümumiyyətlə, belə bir qənaətə gəlmək olar ki, həmin ATƏT-in Minsk qrupunun həmsədr dövlətlərinin marağı bu münaqişənin həllində deyil, onun dondurulmasında idi. Və artıq cənab prezident də bunu çox gözəl qeyd elədi çıxışı zamanı ki, bu həmsədir dövlətlər hətta müharibə dövründə də Azərbaycana təzyiq göstərməyə, hətta Azərbaycana qarşı və Azərbaycan haqq işinə qarşı müvafiq sənədlər qəbul etmək cəhdlərinə cəhd etməyə çalışırdılar. Lakin bu da alınmadı, çünki Azərbaycan artıq bir neçə illər ərzində həm etibarlı tərəfdaş kimi, həm öz sözünü
deyə bilən, sözünə sahib olan dövlət kimi dünya ictimaiyyətinə özünü təqdim etmişdir və bir çox dövlətlərin hörmətini qazanmışdır və böyük nüfuzlu bir dövlətə çevrilmişdir dünya birliyində və elə bunun nəticəsidir ki, Azərbaycana yaxın olan, Azərbaycanın tərəfdaşı olan dövlətlər bu cür sənədlərin qəbul olunmasına mane oldular və təbii ki, indi nəticəsi də göz qabağındadır və mən ümumiyyətlə düşünürəm ki, artıq münaqişə həll olunub və mən düşünürəm ki, ümumiyyətlə, əgər münaqişə yoxdursa, təbii ki, ATƏT-in Minsk qrupunun mandatı da ləğv olunmalıdır. Çünki artıq münaqişə bitib, burada belə deyək, sülh yolu ilə nə isə nizamlanmağa heç bir ehtiyac yoxdur. Artıq noyabrın 10-da imzalanmış üç tərəfli bəyanat mövcuddur və həmin bəyanat regionda sülhün bərqərar olunmasına, eyni zamanda Ermənistanın silahlı qüvvələrinin işğal altında torpaqlardan, işğal altında olan torpaqlardan çəkilməsi və ümumiyyətlə burada uzun müddətli sülhün bərqərar olunması üçün çox böyük belə deyək, imkanlar yaradılıb həmin o üç tərəfli bəyanatın imzalanması ilə. Kamal müəllim, necə düşünürsünüz? Əgər ATƏT-in Minsk qrupu fəaliyyətini belə deyək, hələ də davam elətdirmək istəyirsə, bizə hansı formada kömək eləyə bilər? Məsələn, bugün həmin işğaldan azad olunan ərazilərdə mina təmizləmə işləri gedir və Azərbaycan təkidlə Ermənistandan mina xəritələrini tələb eləyir və təəssüf ki, hələ ki cavab yoxdur. Bu formada ATƏT-in Minsk qrupu bizə kömək eləyə bilərmi? Təbii ki, kömək edə bilər, müvafiq vasitəçilik də edə bilər, amma burada digər bir sual var ki, onu etmək istəyərmi? Əgər bu münaqişənin həllini istəmirdisə, dondurulmasının tərəfdarı idisə, mən düşünmürəm ki, Minsk qrupunun fəaliyyətində müəyyən bir dəyişiklər olacaq. Elə necə passiv fəaliyyət göstərirdilərsə, elə bu gündə elə müharibə bitəndən sonra, elə bu günə qədər ATƏT-in Minsk qrupunun hər hansı bir bəyanatı, ya fəaliyyəti, ya təşəbbüsü, ya təklifi olubmu? Olmayıb. Bu da göstəricidir. Bu da əyani göstəricidir ki, ATƏT-in Minsk qrupu artıq özünü bir, belə deyək də, bir nüfuzlu bir qurum kimi özünü bitirib. Və mən düşünürəm ki, artıq burada hər hansı bir beynəlxalq təşkilatın ya beynəlxalq platformanın vasitəçiliyi ilə deyil, dövlətlər özləri masa arxasında artıq post-müharibə dövründə bu regionda uzun müddətli sülhün bərqərar olunması üçün müvafiq yol xəritəsi hazırlanmalıdır. Eyni zamanda danışıqlar aparılmalıdır. İndi bilirsiniz ki, kommunikasiya xətləri açılır və ümumiyyətlə işğaldan azad olunmuş ərazilərdə abadlıq, quruculuq, bərpa, yenidən qurma işləri aparılır və mən düşünürəm ki, bu hər şey bütün bu məsələlər zaman tələb edir və mən zaman keçdikcə də mən belə düşünürəm ki, bütün bu məsələlər, o cümlədən minalardan təmizlənmə məsələsi öz həllini tapacaq, amma yenə də Azərbaycan bu minaların təmizlənməsi fəaliyyətini öz gücü hesabına keçirdir və təbii ki, tərəfdaş ölkələrin köməyi ilə, yardımı ilə həyata keçirir və mən düşünürəm ki, artıq burada kimdənsə hər hansı bir yardımın gözlənməsi düşünürəm ki, mənasızdır. Çünki, bəli, Ermənistan tərəfi bu xəritələri verməyəcək. Çünki biz onun xislətini, biz onun bu cür yanaşmasını biz şahidiyik artıq bir neçə illər ərzində. Və mən, siz düşünürsünüz ki, 30 ilə yaxın müddət ərzində işğal altında torpaqlarımızı saxlayan dövlət, həmin torpaqlarda minaların qoyulmasını həyata keçirən dövlət o minaların xəritəsini bizə təqdim edəcəkmi? Çətin məsələdir. Biz qan tökərək, cəsarət göstərərək düşməni qovaraq yeni reallıq yaratdıq, dedi dünən dövlət başçısı və hər kəs bizimlə hesablaşmalıdır. Sizcə, Azərbaycanı istəməyən qüvvələr, bugünə qədər Azərbaycana müəyyən məsələlərdə qərəzli olan qüvvələr, kənar müdaxilələr belə deyək, bu mesajı necə qəbul eləməlidirlər? Ümumiyyətlə, tarixən Azərbaycanın yerləşdiyi ərazi çox böyük geosiyasi əhəmiyyət kəsb edir. Bir çox dövlətlər üçün, bir çox dünya gücləri üçün və bugünkü dövrdə, bugünkü hadisələr də istisna deyil. Bəli, həm müharibə dövründə, həm müharibədən sonraki dövrdə artıq təziqlər yenə də mövcuddur, yenə də Azərbaycanın inkişafını, Azərbaycanın uğurlarını kölgə salmaq istəyən, gözü götürməyən qüvvələr hələ də var və həmişə olacaqdır. Bunu etiraf etmək lazımdır. Çünki, belə deyək də, hər kəslə dost olmaq, qardaş olmaq, yaxın olmaq mümkün deyil. Hər zaman, əgər sənin dostların, tərəfdaşların varsa, onu da bilmək lazımdır ki, o qədər də
düşmənlərin istəməyən qüvvələr var və təbii ki bu qüvvələr də dinc durmur. Bu qüvvələr Azərbaycana qarşı hər zaman işləyir. Xarici dövlətlərdə, beynəlxalq təşkilatlar platformasında çalışır Azərbaycanı müəyyən Azərbaycanın nüfuzuna, prestijinə müəyyən xələl gətirsinlər və təbii ki bu da alınmır çünki cənab prezidentin uğurlu xarici siyasəti buna imkan vermir və heç vaxt imkan verməyəcək və təsadüfi deyil ki bugün Azərbaycan siz dediyiniz kimi artıq söz sahibinə çevrilib, söz deyə bilən dövlətə çevrilib. Artıq Azərbaycanın gücü o qədər yüksək zirvədədir ki, artıq beynəlxalq təşkilatlar Azərbaycanın təkliflərini, təşəbbüslərini qəbul edib, onları reallaşdırır. Elə həm bu COVID pandemiyası ilə bağlı, bilirsiniz ki, BMT platformasında, BMT'nin çərçivəsində Azərbaycanın təşəbbüsləri gerçəkləşir, alqışlanır, qəbul olunur və ümumiyyətlə Azərbaycana bir çox dövlətlər müraciət edir, həm yardım üçün, həm belə deyək, məsləhət üçün və bu da bir göstəricidir ki, Azərbaycan artıq çox güclü bir dövlətə çevrilib, nəinki regionda, dünyada və artıq bugün Azərbaycanla hər kəs hesablaşır və bu 44 günlük müharibə də bir daha həm Azərbaycanın iqtisadiyyatını, həm Azərbaycanın ordusunun qüdrətini və Azərbaycan xalqının həmrəyliyini açıq-aşkar göstərdi, onun əyəni təzahür oldu. Kamran müəllim, sonda istəyirəm bir də hərbi qənimətlər parkı ilə bağlı məsələyə qayıdaq və gənclərimizin vətənpərvərlik ruhunda böyüməsi üçün bu parkın əhəmiyyəti necə olacaq? Yəni biz orada nəzərə alsaq ki, vətən müharibəsindən olan məlumatlar həm orada sərgilənir, həm eyni zamanda düşməndən qənimət götürülmüş texnikalar, bütün bunları nəzərə alaraq. Hərbi qənimətlər parkı ümumiyyətlə bəli, həm Bakıya gələn qonaqlar üçün, turistlər üçün, eyni zamanda bizim gənclərimiz üçün, uşaqlarımız üçün çox böyük əhəmiyyət kəsb edir. Ona görə ki, artıq Azərbaycan öz tarixini yazdı və Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi və bu bütün insanlar üçün təbii ki, eyni zamanda maraqla yanaşı, eyni zamanda Azərbaycanın tarixini əks etdirən, eyni zamanda Azərbaycanın hərbi tarixini, Azərbaycan ordusunun tarixini əks etdirən bir güşədir. Böyük bir güşədir və çox böyük əhəmiyyət kəsb edir. Eyni zamanda bu bütün dünya üçün, eyni zamanda Azərbaycanın hər bir vətəndaşı üçün bir xatırlatmadır ki, Ermənistanla hər zaman diqqətli olmaq lazımdır. Ermənistana hər hansı bir belə deyək, etimad göstərmək mümkün deyil. Artıq Ermənistan bu etimaddan suistifadə edib, bax bu cür vəhşiliklər, barbarlıq həyata keçirib, törədib və bu gündə artıq bu hərbi qənimətlər parkı, parkın açılışı ümumiyyətlə bir hadisə kimi Azərbaycanın tarixinə yazıldı və bizim övladlarımız üçün, gənclərimiz üçün, gələcək nəsillər üçün bir dərsdir, bir ibrətdir ki, vətənpərvər olmaq lazımdır, vətənsevər olmaq lazımdır, eyni zamanda ordumuzu hər zaman yardım, dəstək göstərmək lazımdır və ümumiyyətlə bu 44 günlük vətən müharibəsi dövründə Azərbaycan xalqının nə qədər həmrəy, nə qədər güclü iradəli xalq olduğunu bir daha nümayiş etdirdi və təbii ki, burada cənab prezidentin səyləri danılmazdır, dəyərlidir. O mənada ki, Azərbaycan prezidenti, Ali Başkomandanımız, istedadlı sərkərdəmiz Azərbaycan xalqını, belə deyək, bu məsələyə səfərbər edə bildi, öz ətrafında birləşdirə bildi və təbii ki, xalqımız da belə bir şərait yaratdı ki, cənab prezident Azərbaycan xalqına arxalana bildi və bu gündə həm müharibə dövründə, eyni zamanda müharibədən sonra, nəinki müharibədən sonra, ümumiyyətlə, ölkəmizə rəhbərlik etdiyi bütün dövrlərdə Azərbaycan xalqının dəstəyini və sevgisini hər zaman hiss edib. Çox sağ olun, Kamran müəllim. Təşəkkür edirəm gəldiyinizə görə. Siz sağ olun. Tamaşaçılarımızın diqqətinə çatdıraq ki, biz ötən gün açılışı olan Hərbi Qənimətlər Parkı barədə danışdıq. Qonağımız Milli Məclisin deputatı Kamran Bayramov idi. Növbəti buraxılışda görüşmək ümidi ilə salamat qalın.